Navimax, sevdikləriniz daim yanınızda. Sürücülere en çok maraqlı gelen mövzulardan biri de qeydiyyat şehadetnamesine sport sözünün yazılmasıdır. Bununla bağlı redaksiyamızın sosial şəbəkə hesablarına çok sayılı suallar ünvanlanır. Son vaxtlar Çin'in ehtiyat hissəsi buraxan zavodları əksər avtomobillər üçün sport yaylar istehsal edir. Bu yaylar avtomobilin arxasına aşağı saldığı üçün sürücülərdə xüsusi maraq yaradır. Diqqət çəkən məqamlardan biri isə həmin yayların sertifikatla satılmasıdır. Yəni bir kağız üzərində qeyd olunub ki, bu yaylar filan avtomobil marka və modelləri üçün istifadəyə yararlıdır. Sürücülər də sertifikat əsas götürərək sport adlanan yaylardan istifadə etməyə başlayırlar. Bəziləri isə məsələni kökündən həll etmək üçün qeydiyyat şəhadətnaməsinə sport sözünü yazdırmağa çalışır. Bu məsələ ilə bağlı qanun nə deyir? Avtosferas xəbər verir ki, avtomobil üçün istehsalçı zavod tərəfindən nəzərdə tutulmuş yaylardan başqa digər yaylardan istifadə etmək qadağandır. Çünki zavod avtomobili istehsal etməmişdən öncə yük götürmə qabiliyyətini, dayanıqlığını və s. test edərək ona uyğun yaylar istehsal edir. Sonradan hansısa Çin zavodunun sport adı altında yaylar istehsal etməsi və adi kağız üzərində onun istismarına icazə verməsi sadəcə satış hiləsidir. Eyni zamanda sport və ya bu tipli yazların qeydiyyat şəhadətnaməsinə yazılması qanunda nəzərdə tutulmuyor. Qanunvericiliyə görə qeydiyyat şəhadətnaməsində yalnız reyserə düşən məlumatlar qeyd olunmalıdır. Nərmin Əkbər, Avtosferas. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.